Əssəlamu aleykum və rəhmətullah. Gəlin uşaqların Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləm haqqında bilməli olduqları və onlara daha çox maraqlı gələcək xüsusiyyətlərinin nələr olduğuna baxaq. İlk öncə Peyğəmbərimizin adı ilə başlayaq. Peyğəmbərimizin adı çox uzundur. Muhammed bin Abdullah bin Abdülmüttəlib bin Həşim bin Abdümənəf bin Qusay bin Kiləb bin Murra bin Qab bin Lüey bin Qalib bin Fihr. Peyğəmbərimiz miladi təqvimlə 571-ci ildə dünyaya gəlmiş və 40 yaşında ona peyğəmbərlik verilmişdir. Peyğəmbərlik verildikdən sonra 13 il, yəni 53 yaşına kimi Məkkədə yaşamış və sonra Mədinə şəhərinə köçərək orada 10 il, yəni 63 yaşına kimi yaşamışdır. Uşaqlar üçün maraqlı ola biləcək xüsusiyyətlərindən biri də insanların simasıdır. Yəqin ki, siz də şahid olmuşsunuz ki, uşaq tanımadığı bir insanı ilk dəfə gördükdə sadəcə simasına baxaraq ağlaya bilər. Lakin tanıdığı bir insanın simasına baxdıqda isə gülümsəyər. Demək ki, insan siması uşaqlar üçün xüsusi bir mahiyyət daşıyır və gözəl sima uşaqlarda təbəssüm yaradır. Əsr-i saadət dövrünün uşaqları üçün Peyğəmbərin simasına baxmaq çox xoş və zövq verici idi. Soruşula bilər ki, bunun sübutu nədir? Bunun sübutu Əl-Bərra bin Azib tərəfindən nəql olunan hədisdir. Həmin hədisdə Əl-Bərranın Peyğəmbəri görməyən bir dostu, Muhammed Peyğəmbərin siması iti, kəsizi qılınca bənziyirdim soruşduqda, Peyğəmbərimizi uşaqlıqda görən Əl-Bərra xeyr deyərək cavab vermiş və o göydəki aya bənziyirdi demişdi. İndi təsəvvür edin ki, bir uşaq aya baxır. O heç orada qılınc, silah, bıçaq və ya hər hansısa ürküdücü bir şey görə və ya xatırlaya bilərmi? Təbii ki, xeyr. Aya baxmaq insana sadəcə zövq verə və sakitləşdirə bilər. Həmçinin uşaqlar Peyğəmbərin saçına baxdıqda onu təmiz, qara və gözəl şəkildə görərdilər. Soruşa bilərsiniz ki, hətta 60 yaşında belə? Bəli, 60 yaşında da bu belə idi. O uşaqlara yaşlı baba kimi görünməzdi. Uşaqlar Peyğəmbəri daima rahatlıqla yaxınlaşacaq, oynayacaq, onunla şənlənəcək biri kimi görürdülər. Bütün bunlar Peyğəmbərin uşaqlara bir ata kimi, Peyğəmbər kimi göstərdiyi qayğının, sevginin göstəricisidir. Gəlin indi Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin gözlərindən danışaq. Peyğəmbərimizin göz bəbəkləri qaradan daha qara, göz ağı isə ağdan daha ağ idi. Yəni gözündə qırmızı damarlar olmazdı. İndi siz bu gözəl və təmiz, qara gözü Peyğəmbərimizin gülümsədiyi zaman təsəvvür edin. Və əlbəttə ki, buna da dəlil vardır. Uşaq vaxtı Peyğəmbəri görmüş səhabələrdən olan Abdullah bin Harisə radiyallahu anhu deyir ki, nə zaman Peyğəmbər mənimlə qarşılaşsa, hər dəfəsində mənə təbəssüm edər, gülümsəyərdi. İndi siz o gülümsəyən gözləri və dodaqları təsəvvür eləyin. Onun dodaqları da kifayət qədər geniş olardı və Peyğəmbərin danışığını nəzərinizdən qaçırmağa imkan verməzdi. Həmçinin Peyğəmbərin insanlara səslənməsi və ya Ənəs bura gəl deməyi heç bir zaman sizin diqqətinizdən qaça bilməzdi. Hətta dinləyicisi kar olsa belə, o bu dodaqları rahatlıqla görə bilərdi. Peyğəmbərimizdə heç bir zaman ağız qoxusuna və saralmış dişlərə rastlanmazdı. Onun dişləri hər zaman təmiz idi və misvakını həmişə cibində gəzdirərdi. Ağzında qaralmış və ya sınmış dişləri olmazdı və diş ətləri sağlam idi. Bütün bunlar uşaqlarla danışan zaman onların ən çox diqqət yetirdiyi nöqtələrdir. Həmçinin nəzərə alsaq ki, uşaqlar hər bir sözün leksik mənasını tam anlaya bilmir, bunlar uşaqlara sözlərin nə ifadə etdiyini anlamağa ciddi köməklik göstərən ünsürlərdir. Peyğəmbərimiz danışdığı zaman çox təmiz danışardı. Dinləyici heç zaman ona səsini ucalt və ya azalt deməyə ehtiyac duymazdı. O, səsini danışdığı şəxsin səs tonuna uyğunlaşdırardı. Təkcə səsinə deyil, həmçinin danışığını qarşısındakının intellekt səviyyəsinə, yaşına, cinsinə, təhsilinə görə uyğunlaşdırar və ona uyğun davranar və məsləhətlərini verərdi. Buna görə də biz bir çox rəvayət və hədislərdə Peyğəmbərimizin eyni suala fərqli formada cavablar verdiyinin şahidi oluruq. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm o dərəcədə təmkinli və təmiz danışardı ki, onun zövcəsi Ayşə anamız radiyallahu anha bir hədisdə bildirir ki, onu dinləyənlər danışdıqlarının hamısını yadda saxlaya bilərdilər. Yəni bir növ dinləyicilər səs yazan qurğuya dönərdilər. Ancaq o elə dərəcədə asta danışmazdı ki, dinləyicilər sıxılsınlar və ya yuxulasınlar. Sadəcə onun danışdığını mənimsəyə biləcək formada asta, aram-aram danışardı. Peyğəmbərimizin uzun illər xidmətçisi olan Ənəs bin Malik radiyallahu anhu bir hədisində bildirir ki, bəzən Peyğəmbərimiz dediyini 3 dəfə təkrarlayardı.
Ola bilsin ki, bu üç dəfə təkrarlama əsasən uşaqlar üçün edilərdi. Çünki uşaqların əsasən təkrara ehtiyacı olur. Bu günlük bu qədər. Növbəti bölümdə görüşənə dək və səlamu aleykum. Növbəti bölümlərin bildirişlərini almaq üçün bəyinə kanalına abunə olmağı unutmayın.